Salam, dəyərli Hüseyin TV izləyiciləri, hər birinizi salamlayıram. Sizlə mən siyasi blogger Orxan Ağayevdir. Bilirsiniz ki, YAP rejimi bugünləri özləri arasında yığıncaq ediblər və bəzi dırnaq arası müxalifətçilər də orada iştirak edib və YAP partiyasına qoşulublar. Təbii ki, bu müxalifətçilərin dırnaq arası, hansı ki o orada iştirak edib, onların şərəf və ləyaqəti yoxdur. Onlar elə YAP-ın bir sifətidir. Və bu YAP rejimi orada yenə də Mehriban Əliyev klanı iştirak edirdi və Mehriban Əliyeva şəxsən Ramiz Mehdiyevi YAP partiyasından rədd elədi o tərəfə və Siyavuş Novruzovu. İndi partiya artıq tam Mehriban Əliyevanın nəzarətinə keçir və Mehriban Əliyeva artıq YAP rejimini öz əlinə alıb. İndi isə klanlar arası dava gedəcək. Ramiz Mehdiyev klanı, eləcə də Mehriban Əliyeva klanı. Bəli, Paşayevlər artıq bütün Azərbaycanı almağa çalışıblar və çalışırlar da. Artıq Mehriban Əliyeva getdikcə sürətlə irəliyə doğru gedir və özünə düşmən rəqibləri sıxışdırıb kənara atmağı bacarıb. Amma biz bilirik ki, Ramiz Mehdiyevində gücü çox böyüdü və Ramiz Mehdiyevin istər Milli Məclisdəki adamları, istər icra başçıları, onlar da hərəkətə keçib həmən bu klana hansısa zərbələr vuracaqlar. Bəli, amma burada yenə də uduzan Azərbaycan xalqıdır. Çünki Azərbaycan xalqı yenə də öz səsini çıxartmaq istəmir. Mehriban Əliyeva hakimiyyətə gələcək. Bəli. Bunun üçün işlər gedir. Mehriban Əliyeva ölkəni fahişəxanaya çevirib. Cavan gənclərimizə narkotik audiyatçısı eləyib. Necə ki, bilirsiniz ki, bunun böyük qızı Leyla Əliyeva narkotik audiyatçısıdır. Narkotikdən bu insanın başı gedib artıq. Bunun, belə deyim də, dozası Laşadina doza deyirlər buna. Artıq o dozadan istifadə edir bu Leyla Əliyeva. Bəs Mehriban Əliyeva ölkə başçısı olandan sonra siz, əziz Azərbaycanlılar, yatırsınız ha. Onda isə başımıza göydən daşlar yağdıracaq Mehriban Əliyeva. Çünki Mehriban Əliyeva Azərbaycan xalqına İlham Əliyev kimi nifrət edir. Həqiqətən də bizim xalqdan bu qadının, belə deyək də, iyrənir. Həqiqətən. Bunun bilirsiniz ki, İtaliyada bir sevgilisi var. Artıq Lukaşenko başını bıraxıb, keçib olub konkret italyanlardan fırlanır bu qadın. Bu insan azərbaycanlıların başını aşağı soxmaqda da davam edir. Çünki bu qadın azərbaycanlılara nifrət edir və bizim hər birimizin də borcudur ki, ayağa qalxaq, öz haqqımızı tələb eləyir bu hakimiyyətdən. Bu hakimiyyət artıq özü də başa düşür ki, dalana dirənib. Amma dəyişiklik etmək üçün Mehriban Əliyevanı gətirirlər hakimiyyətə. İlham Əliyev də təbii ki, öz kürsüsünü Mehriban Əliyevaya verəcək. Çünki artıq plan belə qurulub. İlham Əliyev ölkə içində bütün nüfuzunu itirib və Qarabağı kartından istifadə elədi. Qarabağ qaldı ermənilərlə ruslara və bunu dərk eləyən insanlar hal-hazırda İlham Əliyevin üzərinə gəlir. Bu da İlham Əliyevə sərf eləmir və İlham Əliyev məcburdur ki, öz hakimiyyətini ötürsün Mehriban Əliyevaya. Mehriban Əliyeva da öz simasında bu ölkəni uçuruma aparacaq və necə ki bu ölkə hal-hazırda uçurum bir vəziyyətdədir, bundan da pis günə düşəcəyi. Çünki tələb budur ki, Mehriban Əliyeva gəlməlidir, yuxarıdan tələb bilirsiniz də kimdən, Putindən. Mehriban Əliyeva hakimiyyətə gəlməlidir və o alınan torpaqlar ki var, orada yenə də qan yuğulmalıdır. İndi kimin qanı orada yuğulacaq, necə yuğulacaq, tam təfərrüatı ilə demirəm. Çünki hələ gözləyirik, dəqiq, %100 informasiya əlimizə keçəndən sonra bunu geniş şəkildə, canlı yayımda dəlillə, sübutla tam ortaya qoyacaq Mehriban Əliyeva.
sen Azərbaycan hakimiyyətinə öləsən də gələ bilməyəcəksən. Çünki sənin o qədər bu xalqa qarşı xəyanətkarlığın var ki, Azərbaycan xalqı sənə izin verməməlidir bu hakimiyyətə yələnməyə. Əgər sən yələnsən, sənin hakimiyyətinin ömrü bir 30 ildə uzanacaq. Ona görə də əziz Azərbaycanlılar, ayıq olun, nə badə yap rejimini ayaqda saxlayasınız. Onda elə bil ki, başınıza daşı yağdırmış olarsınız. Təşəkkür edirəm, videonu izləyin və bəyənin. SönTV kanalına abunə olun, gerçekleri bizdən duyasınız. Sağ olun, salamat qalın.